videoda Leybank kartını necə sifariş edə bilərsiz onu göstərəcəyəm. Daxil olursuz Leybank kartına, Leybankın linkini də videonun şərh bölməsində qeyd edəcəm. Proqramə daxil olanda belə bir səhifə açılır. Öz telefon nömrənizi burada qeyd edirsiniz və qeyd etdiyiniz telefon nömrəsinə 4 rəqəmli kod gəlir. Həmin kodu burada yazandan sonra öz e-mailinizi burada qeyd edirsiniz. Ə öz doğum tarixinizi burada seçirsiniz. Şəxsiyyət vəsiqənizin fin kodunu burada qeyd etməlisiniz. Siz əlaqə kitabçasına giriş icazəsi verirsiniz. İstəyirsinizsizdən, yəni ki, kontaktlarınıza giriş təsdiq edirsiniz, icazəyləri verirsiniz. İcazəni verdikdən sonra proqram sizdən hansı işlə məşğul olduğunuzu soruşur. Yəni rəsmi iş yerində işləyirsiniz, təqaüdçüsüz tələbə, rəsmi şəhir yoxdur və ya uumiyyətlə işləmirəm. Özünüzə uyğun olanı buradan seçirsiniz. Seçicikdən sonra sizin burada qeyd etdiyiniz məlumatlar sistem tərəfindən yoxlanılır, bu da bir neçə dəqiqə çəkə bilər. Daha sonra qeydiyyat üçün sizə təşəkkür edilir, aşağıda çatdırılma üsulunu seçirsiniz. Yaşadığınız şəhəri buradan seçirsiniz. Yaşadığınız şəhəri və ya xüdadayonu qeyd etdikdən sonra sizə iki seçim verir: özüm gəlib götürəcəm və ya xüdadakı kuryer çatdıracaq. Bunlardan hansı aktivdirsə sizdə onu seçirsiniz. Daha sonra sağ tərəfdə siyahı ilə olan seçimi seçib, burada olan məkanı təsdiq edirsiniz. Aşağıda kartı sifariş etməyi təsdiq etdikdən sonra belə bir səhifə açılır. Və siz gedib kartı əldə etdikdən sonra avtomatik olaraq proqramda həmin bu səhifə yenilənəcək və kartınızı qeydiyyatdan keçirtmək üçün sizə yeni bir səhifə açılacaq. Kartı əldə etdikdən yəni, sonra LeoBank tətbiqinə daxil olursunuz və kartınızı oradan qeydiyyatdan keçirməlisiniz. Açsan bu səhifədə kart şəklinin üzərinə bir dəfə vurursunuz, bu başqa nöqteyə kartın son 8 rəqəmini yazırsınız. Daha sonra tətbiqə daxil olmaq üçün 4 rəqəmli kod təyin edirsiniz və bu da sizin kartınızın ana səhifəsidir. Kanal abunə olub videonu bəyənməyi unutmayın.